We ain't ever gonna stop. Salamlar, Mikaelə Minecraft Skywars'ın 2 önlə hoş geldiniz. Yanımızda Əli var. Sağ olun, ne desən? Yaxşı, sən ne desən? Sağ ol, yaxşı. İntonasiya. Skywars'ın dostlar, hansısa bir izləyicimiz istəmişdi. Yadından çıxmasa montajda adını qoyacam. Adını yox, yorumunu qoyacam. Yəni, qoyaram mı, qoymayaram mı? Zırf verməli. Öz, öz, layda. Yadından çıxdı. Əlinin kanalına da abunə olun, videoya da like atsanız çox yaxşı olar. Hə? Ala bunları. Sən zırh ol. Sən niyə zırh verir, mənə vermir? Zırhla, mən tapdım. Ama yol elə, tez yol elə, tez yol elə. Bas möhtü, hiç oynamamışım ben. Oha! İsmaşid. Davay, təzdən. Yəni maraton şeyə gələcək. Sky varsa. Maraton Sky varsa. Bir sən nəyə gəldin maraton Əli? Yox. Öyrətmək lazım. Ay, maraton yəqin ki qaçış uzun deməkdir. Oo, profo. Orfoqrafiya yazar. Nəysə. Mən niyə burdayam? Ayda çıxı xar. Sesli mən açdım. Doğru deyil. Buradan beləncində bu tərəf. What the fuck did do? A bu niyə bura keçdi? Bunları. Mən buradan bura necə keçdim? A bunlara sevişim. Şey vurmağa nə insə var? Haa. Bunu götürdüm. Görünə boy da qalındım var. Ha boy da qalındım. Haa bəs də. Oha! Böyük olam. Ay da zəhər vurdu ye. Zəhər vurdu, Əli neyini yiyəcəm? Əli neyini yiyəcəm, Əli? Zəhər vurdu, Əli öləcəm, Əli. Əli, öləcəm, Əli. Əli, yemirəm, Əli. Nədə? Əli öləcəm, Əli. Əli, ölmək istəmirəm, daha cavanım, Əli. Geber lan. Allah belanı verməsin, Əli. Əli öləcəm, Əli. Ayaq. Üşürəm, Əli. Haradasın? Haradasın, Əli? Əliyə bax, havada. Əlinin... Ayda, o qədər lag var ki, Əli. Şey, Mojang görəndə səni banlayacaq, eh. Lagdan uçurdun elə bil havada. Mojang gələt edir. Ooo, Mojang. Mojang. Sizə əti yiyirəm, əti yiyilmir. Ət yiyilməyə nət eləyibər, Əli. Əli, yiyilməyə nət eləyibər, Əli. Aç ölmə, help me. Now. Help me now. İçdə nə? O necə gülməkdir, ilahi. Qoca nələlər ki, güllə. Sən cici. Allah. Aha. Möhtəşəm bir lagdan. Öldüm, Əli. Ölmədin, mən oynadım. Əli, səni mən bir gün görəm. Nəysə, cəmaat indi heç nə başa düşmür. Biz maniya, anormal danışır. Bəl. Biraz möhkəm danış, bir deyəsə, montajda səsi artırmaqdan bezmişəm, danış səni. Olamaz. O deyəm, mənim zırh atmam gözdür. Yox ha, sən ev gözləyirdim. Mən çıxıb gecəydim əslində. Nə? Nəysə. Ses taxsın şansıdır. Möhtəşəm bir lang var. Lang var. Lang. Mən nədə lang var? Lang. Kim lang? Mən lang sən. O getdi. Atari kafa, gözəl Minecraft sunucusu açıb gəlinizdə. Nə? Kim? Niyə reklam edirsən? Primcəli. Youtuber var, Kim? Heeeeyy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 y
yedirdin havada. Yaxşı da. Çəkin. Havada elə bir blok qoymaya, qoymaya, blok qoya qoya dedim. Ayda.
Edebilirdim blok koysa ama bloksuz dedirdin ama da. Hepsi oldu. Ben internetim yaxşı idi. Bu aralar zəiflətdilər benim internetim. Senden değilim, ben için güçlendirmişim. Ben dedim böyle böyle. Hala güçlü diye internet. Bu niye böyle diyor? Başa düşmedim. Başa düşmedim. Başışmadım. Başa düşmedim. Ne? Başa düşmedim. Yani bunun Başışmadım. başa düşmez sen. Beyin var sende. Hayır. Hayır. İşte gidiyorum. Bir şey demeden Ali'ye Demedim ki ona dönmeden değilim. şikayet. Ali onu atarsan sen. Ali dubluq eləmə o Ali. Elbette açan Həyatının sonra. ən gözəl atışını elədi Ali. Ali. Atış. İlk dəfə Ali Minecraft'da adam kəsdi. Ali. Bari. Doğrudan. Bari. Ne? Geldi adam geldi adam geldi adam geldi. Ali. En güzel adamları. Yavaş orada aradan düşersen yere. Mallık eleme. Aha mal oğlum mal özünü attı yere. Oba Ali. Kazanan Ali. Ben senin bu göstericini gözlemirdim Ali. Ben sana zayıf bilmiştim. Sen güçlü çıktın. Gir buraya da ben alacağım. Akıllı çocuk. Ha şöyle adam. Ben dostlar. Evet. Əlinin qalibiyyətindən sonra üçüncü oyunumuzu Galibiyet olur, kabiliyet. qabiliyyət Ben. Ben qabiliyyət kabiliyet de ama. qabiliyyət Adam ben kabiliyet. Kabiliyetin o. Allah düştüm yere Diye. düştüm yere düştüm yere aa düştüm aşağı qorxdum əyi Düştüm ya. şeye bağlayalım. Ben... Al bunu sen kılınca. Kılınca Al attın. bunu sen kılınca. Allah bunu sen kılınca attın. Bu cümlesine bak. Al bunu sen kılınca. Allah belanı vermesin Ali. Al götür de bu zili. Aa götür namazı bile. Sen vurarım. Uyda. Vurayım. Ne mesela sen? Ama Ne? ben. Yok. Ne diyeceğim? Ben Hala geldim ortaya ya hala. çoktan. Hala hala. Düştüm. Oha oha adamla Allah. kapışıram adamla kapışır adamla kapışır adamla kapışır adamla lagdan Ben lagdan siz adam seni koydu öldürdü ya. yok ha ölmemişim Dedim cevap seni vurardım öldürdüm öldü. kestim ne Ala. hele Pro. Ala vur ben sana pro'yum da geldi. bilmiyordun sen bunu ay yandım Allah belanı vermesin ay söndür beni söndür beni Sesini. şu an Sesini. test töş suyu mal test töş suyu oh kabuston çıktı adamlar geldi ama el al Allah sen belanı vermesin Ali. Ali. Ali sen valla mal. Trolledim bir Ali. Ben adam kesmişim. Böyle proluğumu sergiliyorum. Sen de eledin işte Ali. Trolledim. Olmadı ya ki. Təəssüflər olsun ki. Daha iki tane zamımız var. İki tane. O bu nedir? İki sıra adam var. El onu bu defa yandırabilirsen ben icazı vereceğim. Ben mizahıydı. Sen mizah anlayışı var göre. Ha, hediye vermemeye Allah. lazımdı. Sana kaldı bak bir şey sandıkta. Hayır. Hayır ya hayır. Suyu da Kesin. aldım ben yağımda. Şimdi ne çekersem ben de... Sen... Özüme kalınca Ela. ya. Gel sen bir şey vereyim sana ağlama. Vereyim. Al bunu sana Diamond ayakkabı vereyim sen istersen. Alamam sana gönderir. Baba baba Yavaş baba ha al. zehir atarsan üstüne vereyim sen. Oo. Güçlü. Şey set elemeyi vermişim. Setleme. Diamond da haradan çıxarırsan Ali. Elden ses Başa salsam. yoktu. Uzun mesele. Vıtfı. Home for today. What? Niye yol edin sence orada? Camın Yani neler açısı değil de. ne diller ki? Aa, bu home for Oha today. oha oha
Oha zəhərlədi, zəhərlədi. Alasız çox zəhərlənməyəm, mən də sizi zəhərlənməyəcəm. Homework. Homework. O da? Nə, sən nə deyirsən? What is this atom on sign of 33? Oh my god. Əb, ölürəm, ölürəm, ölürəm. Ölürəm, ölürəm. What? Qılıç tapdım. Əli, what? I have a collision to... What? Onion and a collision to... Oh, 37 canı var ya adam. Yes. Oha, atdım aşağı. Niyə bu əli protda qaqaş? Bizim də 37 canımız var da. Necə 37 canımız var? Yazıldı ki, üstə gəl 31 coin. What the fuck? What the fuck? Görmürsən, 2 sıra canımız var. Tam. Oha, adam, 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 adam. Adam, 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 kəs, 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 əli. Adam, adam, adam. Adam, əli, 31 canı var. Aa, kəsdim 2 ayı. Pro, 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 pro. Aa, bu kəsdi, yer aldım mən kəsdim. Sevinmişdim. Sevinmə. İstəyirsən. Nə? Yandırma, ha, bax. Varım. Yo, varımdır, varımdır. Atma da bir yerini, gəl. Yemək var, yemək var. Yemək. Al. Çaxma. Çaxmaqla bunları yandır, gəlib güclənəcəklər adamı. Var çaxmağı. Var tenti var. Tenti var. Yandır. Əlində də çaxma. Allah bək bək, qaç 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 qaç. Pum! Pşşş! Axtım özümü aşağı yiyin. Ay Allah sənin cəzanı verməsin əliyim. Bu çocuk... Dedin qaç. Bu çocuk niyə böylə? Qaçdım arxı. Bu çocuk nədən böylə? Qaçdım arxı. Bu adam o. Niköyə baxırıq indi. Suyun içində girdi ya da. Oha, oha, full set gəldi adam. Ona 2 dənə qar topağa düşsün deyə. Yanmalıdır, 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 yanmalıdır bu. Deyirsən suyun içində girib. Niyə suyu kəsmirsən? İzləyicilər sənə söyləyəcək. Allah əkbər. Ə, o qədər səs vermirsən ki, öz səsimi eşitdirəm, ə. Deyə neçənci yerdə oldum. Baxıram, öz adım görə bilmirəm. Çox pis. Çox pis. Neçə dəqiq oldu? 12 dəqiq olub. 12 dəqiq olub. Videonu qutaraq burada. Oynayalım. Nasıl bir oyunda oynayaq? Əlbəttə ki oynayaq. Bir oyunda oynayaq, sonra videonu... Vay, bu nədir? Valla, bu... Yəqin özündə var, əli bu Hypixel'in lag. Özündə var yəqin ki. Mən nəyə alışsın ki? Bu qədər lag ola bilməz, yəqin ki. Hələ bizim internetdən bağlı. Bizimki də atom bombasıdır. Ki nükələr bu, nükələr. Nükələr bomba. Al bu. Vırmağa bir şey verə, gəldilər. Ala sən set ver. Vırmağa bir dənə məndə budur, ala qazma verin, qazma ilə qoy. Ver. Nice. Tiki olur. Ma gedə. Gedə. Kəsdim. Hala. Genç pro əli, mənim tələbəm səndəsən. Davay, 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 davay. Gəd yan burada, sənə lazım olanları atadım. Yandırma, bab üstünə qoyuram səni. Hala sənə bomba verəcəm, bomba vurur. Bomba? Oba, bomba, ən sevdiyim. Hala sənə bomba vurur. Ooo, sağ ol, sağ ol. Sonra nə verim? Bir də paltar versin. Bu nədir, bismillah. Yemək verim. Bu nədir, sihirli kitab. Nəyəmə lazım olacaq ki? Axşam yatında oxuyarsan. Verim sənə. Başqa iş nə yox, damısı zibildir. Gedək onda. Davay, dikəyə bir dənə. Dikəyə. Kitabı nə inəmək olur ki? Qırmaq olur deyəsin. Qırmaq? Örslə elə bir şeyə. Nəyə? Qancı basmaq. Gəldi, gəldi. Gəldi, gəldi, yazaylar elə. Yenə, gülbül gülə. Nazə elədi. Oha. Nətlər bağladın. Nəyi? Elə də ölçüm axı. Yox. Necə yox, hə? Məndən yaxşı biləcəyiləm. Gülbül gülə. Nəyə gülürsən, vıtıfı? Allah qılıcım getdi. Əli, davay, al.
Unutdu. Bülbül nə nu belədi? Nənənənən. Təlif. Nu belə. Təlif yedim. Girmə oyuna, girmə oyuna, videonu qutaracaqdım. Yox, bir oyun. Yaxşı, bu oyun. Ba, girmə, ba girsin də şey videonu qutaracağam, biləsən. Layan. Mən başlayacağam. Laqa, bir də nəsə döyəsən, e? Dostlarımdan biləyəm. Necə? Dedi biləsən. Nə? Sən biləsən demədim mən. Mən də biləyəm də. Yox, e? Biləyəm. Mən dedim ki... Manda qal. Girmə, mən şey diyandıracam da videonu. Sən nə başa düşdün, nə? Başa düşdüm ki... Biz bombayıq. Həri. Harada da bu? Dedəm, təlif. Ala. Nə? Sənə görə nə atdım. Harada da. Sağ olasın. Sağ olasın. Pampa. Hara atsın, yerə niyə atsın? Neymət deyə bu, hamısı düşdü yerə. Hay, mənə gəlmiş. Nə tər gülür əli oradayı. Nə tər gülür. Nəfəs də alır, hə, arada. Əli yaşamaqda zorunluq çəkmişsən, zorunluq. Əli... Yaşamışsan, hə? Niko Belliko. Nə var ya? Gəbrə, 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 gəbrə. Ə, gəbrə, fənər. O, qıza bu. Kəs. Tullandı, tullandı, tullandı o bar. Kəs. Neçə adam kəsdi, hə? Bilən insanlar. Allah sənə gör, nə tər qılıncı yerim. Sən oradasın. Burada. Ə, səndə mənimki nə yaxşı bir qılıncı. Oha, löpçükə bax. Diqqətli ol, atacaqsan. O TNT-liyir, zalim ol, zalim. Ləpçükə özlə. Kim olur lazım? Oha. Atacaq. Ehtiyatlı ol, ehtiyatlı ol, ehtiyatlı ol, baby, ehtiyatlı ol, bebeğim mən. Davay, davay. Tez ol, Ali. Davay da, davay. Tullan da burdan. Tullan da burdan. Düşəbilsən, bax yerə. Dur, tullan da, dur. Oo. Birin kəsdi. Birin kəsdiysə alır. Biri öz-özünə öldü. O nə? Ölməyim. Ayda öldü. Kəstim, kəstim, kəstim. Kəsəm, qaç, oha, qaç, qaç, oha, qaç. Oha, oha, qaçmaq. Qaç, arada bir də qaçmaq lazımdır, Ali. Görürsən, qaç, ye, qaç, vırma. Əl vırma, qaç. Biri düşdü aşağı öz-özünə. Çıx yola, yolda gözlə, gələn kimi at. Elə yoxdur. Allah, düşdü belə! Allah! Düşdün? Yox, düşmədim. Aha, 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 aha. Donmuşsan, yeyə, sən öldürdü. Qutarıram, əli videonu. Girmə, ha. Nəşə dəsə video... Nə? Nəşə dəsə videomuzu qədər olsun. Özünüzə yaxşı baxın. Abunə olub, like atmaq unutmayın, dostlar. Sağ olun. Əli davay, sağ ol. Sağ olun. Sağ olun.